Tanıdığı imkansız ailənin yeni doğulan körpəsini ovladlığa götürən əməkdar artist Nigar Şabanova Show ATV-nin efirində qonaq olub. 30 yaşlı xanım sənətçi Nəfsə adlı qızını studiyaya gətirərək ilk dəfə özünü göstərib. Nigar heç vaxt qızından onun ögey anası olduğunu gizlətməyəcəyini bildirib. Niyə gizlədim ki? Burada gizlin heç bir şey yoxdur. Allahdan gizlin deyilsə, bəndədən niyə gizlin olsun ki? Düzdür, ailə bunu istəmir bilsinlər. Amma heç vaxt demək olmaz. Bilmək olmur sabah nə olacaq. Ola bilər ki, görmək istəyərlər. Buna heç vaxt qadağa qoymaram. Bəlkə elə Nəfsə özü deyəcək, mən əsl anamı, atamı bilmək istəyirəm. Çünki mən inanmıram ki, Nəfsə mənə sabah dönük çıxa bilər. Çünki mən atama, anama dönük övlad olmamışam. Valideynlərim üçün edəcəyim heç bir şey yoxdur. Ona görə mən necə övlad olmuşamsa, valideynlərimə Allah onu mənim qabağıma çıxardacaq. Qeyd edək ki, 16 yaşlı zorla ərə verilən Nigar Şabanovanın ailə həyatı dağılıb. Əməkdar artistin heç vaxt övladını olmayacağı deyilsə də, həkimlər ona 100% ümidini üzmə deyiblər.